ister trans olsun. Mən insanlara Rəana çox sağ ol. İnsanlığına görə dəyər vermişim. Allahım da şahiddir. Ona görə də mənim əlimin duzu yoxdur. Əlimin duzu heç vaxt olmayıb, heç vaxt olmayacaqdır. O ki qaldı o insanın tutulmağına, mən bir səhvim ola bilər ki, mən canlıda demişəm ki, mən niyə dalımca danışmışam. Amma qalan ağzından çıxan kəlməyə mən atvicat deyiləm. İnsan əlində insan ölür. Mənim səhvim ola bilər ki, mən canlıda demişəm ki, niyə görə mənim dalımca danışmışam. Məncə bu çox adama təsir edər və özündən asılı olmadan deyər. Çünki sən sizə evinizə gəl kimsə çörək kəsib, o insana can yandırasız, o insana halal xoşu, nələrsə eləyəsiz, insanların yanında qaldırmağa çalışasız. Yenə deyirəm, qaldıran Allahdır. Amma görənlər görüb ki, mən nə qədər əziyyət çəkmişəm. Allahım ona şahiddir, mənə bəsdir.